Ki bu cür peyda Cındır-cındır videolar çəkilədi. Girə bilərsiniz. Oyan oğlum. Ya havlə və la quvvə. Niyə belə sərtlik getdi? Estağfurullah. İsa köməyimiz olsun. Bura haradır? Əlini mənə ver övlad, qorxma. Nə əl ver, nə ver, hə? Qorxular alacam mən. Bura ayağa bala. Bura cənnət. Qorxma. Ha, sən nə edirsən? Salaq bura. Dur ayağa. Dur, dur. Sən o mənim əsəblərimi pozursan. Bura haradır? Bax, bax ora bilərsən, bax. Baxıram ha. Bura cənnətdir, bax. Bura bax bir dənə, bax bura. Görsən, zeytun bağı. Bura mənim. Qorxma. Yox, mən ölmüşəm. Qorxma. Necə qorx? Sweet Bonanza, Gate of Olympus, One Win, Expect. Qorxun keçdi bu. Keçdi. Mən ölmüşəm. Heyflər olsun. Ay belə. Təzə 1 milyon abunə olmuşdum ya. Mənim elə gələcəyim var idi. Heyflər, amma narahat olma. Ay belə. Bax, burada YouTube olmasa da, mənə bax, qalx. Hə, Orada görsən zeytun bağını. görürəm. O mənimdir. Mən burada biznes açmışam. İndi mənə qulaq as. Bu günləri biz səni tərəzidə ölçəcəyik, xeyri və şərivi və sən nəticə Mən olaraq. cənnətə düşmüşəm deyə. Yox. Böyük ehtimal indi isə baxacağıq. O cənnətə düşməliyəm. Bu nədir? Bu sənin etdiyin bütün yaxşı əməllərdir oğlum. Başa düşürsən? Bunlar niyə boşdur? Ольга, там что-то ошибка? Понятно, целую. Çox heyflər olsun. Biz səhv eləmişik, səni cənnəti göstərdik. Əslində cəhənnəmə düşən heç kəs cənnəti görməməlidir. Çünki cənnətdə bir çox imkanlar var. Yox, siz yoxlayın bunu. Elə şey ola bilməz. Mən bu boyda yaxşılar eləmişəm. Yenə də mən çalışaram sizə köməklik eləyərəm. Narahat olmayın bundan. Oliçka, хорошо. Nəsə olmaz qurban olaram sənə. Qurban olaram. Burada gün ağdır. Mümkün deyil. Bax, Allah Özü də olan qalan. Kamera çəkir, подожди. Олечка, вырубай камеру. Olanın bura Allah'ın da olsun. Kimin də onların var. Nə gözəl qardaş. Burada yuxarıda pul getməlidir. 5000-dən aşağı mümkün deyil. Dollardır, manat. Dollardır. Qurban olan qalan 2000 dollardır. Dollardır. Nə olar? Düzü bircə saniyə. İndi sapıyım. Olan qalan 2000 dollardır. Allah'ın da olsun. Yox, bu mən sənə deyim, kursu deyim. 5000 eləyir 8500 savab. Savab necə yəni savab? Burada kurs ancaq savabdır. Burada dollar, manat keçmir. Bizdə valyuta var, exchange. Qurban olaram 2000 dollar. Allah yoxum desin. Burada tək biz yemirik də, yuxarıdan da. Başa düşdüm. İndi nəsə eləmək olmaz. Sən onsuz da, yəni cəhənnəmə gedib ziyarət eləməlisən. Oradan yəni gedib şeytanla görüşəcəksən. Şeytanla məsləhətləş. Bu nə də? Yığışdır nə bunu? Sən gözün doymur a kişi. Nə oldu ki? 1 milyon abunə keçibsən də durub bura montajla soxsan abunə ol. Heç nə soxmamışam. Və kim soxub bunu? Hara soxmuşam? Ya aşağıdaydın sənə. Rədd elə sizin gözünüz doymur a kişi. 1 milyon abunə olubsa, ona görə siz cəhənnəmə gedirsiniz çoxunuz. Ya pis olma kişi, başa qaldır bir dənə. Şeytanla. Ay bля. Alo. Qulaq as, indi klient gəlir ora. Onu sən canı biraz qorxud elə, hə. Biraz pulu zadı var bunun. Hı. Konstrakt vaxtı deyil. Sən həll elə, mən danışaram. Bu qardaş partladır da. Bu Üzeyir nə vaxt gələcək bura? Nə gözləyirsən orada? Keş görüm də. Ha? Zeus? Sən burada nə edirsən? Xiyar, gəl görüm bura. Hə, qorxma kişi, qorxma. Mən sən tanıyıram. Səninlə bizim dünyada bir sən nə qədər daxuya işimiz olubdu. Sən rahat ol. Nə olub, niyə qorxursan? Yox, bayaqla qorxdum da. Hə, burada qorxma. Kimdən qoy? Əflatından. Hə, onun götünə qoyum. Bunu tanıyırsan mahnı oxuyan. Tanıyıram, Üzeyir. Sən buna qulaq as. Üzeyir yaxşı qardaşdır, mahnılar mənlə istəyir. Sən qulaq as, rahatda təmiz. Al bunu saxla bir dənə. Qulaq asmışam uşaq. Bir dənə bunu saxla. Saxla bunu. Rahatda. Təmiz bir Necə dənə. rahat deyim, deyir ölübsən belə. Rahat ol bir dənə, bir dənə təmiz rahatda. Qaqaşa qulaq as da sən. Yox, deyir cəhənnəmdə yanassan, nə Hə, edirsən? yanı və boş söhbətlərdən qulaq asma lan. Rahatladın. Qayıda biləcəm var. Hə, lazım olacaq deportasiya bilədir, naxuy, getdin dünyaya, başa düşürsən? Ona görə də rahat ol qardaşım. Burada evin kimi. Rahatladın təmiz. Hə, rahat. Ha, bunu indi götürə başlayaq, elə belə. Deməli qulaq as indi. Bura nə istidir? Hə, bilirəm, kondisioner yoxdur burada, üzrlüsən. Mənə qulaq as indi. Belə ürəyin istəyər, mən arxandayım. Bütün nazir babaları bu dəqiqə burada ən pasledni Qaliq Range Rover sürürlər. Maşında da kondisioner var. Yox, bura çox istidir. Deyirəm maşında kondisioner var ha kişi. Bütün hamısı burada. Da Yox, adları mən evə getmək istəyirəm. Adları evə də getmə qardaşım. Gəl sən gəzdirim buraları bax. Yox, mən baxmaq istəmirəm lan. Mənə bax qaqaş. Gəl səndən bir dənə açıq-açıq söhbət eləyək. Buyur qardaşım. Mən xoşlayıram insanlara əcir verməyi. Başa düşürsən, bu götlük mənim qanımdadır. Başa düşürsən? Hə? Mən vaxtı ikən pramido, 5 kubuq, laşatka, kokain, ürəyin nə istəyir, soxmuşam vaxtında gəlmişəm bura zvanya qazanmışam. Allah kömək olsun. Gəndə bir sən hara uşağı idin? Mən Binəqədi, Naxçıvan. Binəqədi. Binəqədidən dastoyun oğlanlar var. Sən onlardan uzaqsan heç bir şey. Ki onda səndən bir dənə cırışaq. Necə yancırışıq? Sən MMA-ysan da. Bəli. Hə, vəsə, MMA-şnik. Çıxaq. Göt baş eləyim sənə. Yox, mən sizdən vuruşam bax, mən sizi necə vururam? Çıxarsan, mən sənə icazə verəcəm də. Sənin vurduğun, mən əsl dünyada necə bir insan idimsə, mənə də elə təsir eləyəcək. Götdə oğlansan indi belə, ha? Petuq bilet. Və döyüşəndən sonra nə olacaq? Bax, döyüşəndən sonra sən mən utsan, səni dünyaya göndərməyən ilk peysərdir. Başa düşdün? Ona görə gülmə biraz, seriozno ol bilə. Burada seriozno söhbət ki. Sən iki dənə soxucuyam, bir dizləri batacaqsan yerə. Petuq bilet. Getdik naxuy. Sevdiğim ağladı beni, sevmeyip ağladı beni. Sen deme fırladı beni, köşey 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 köşey. Gəl açmayaq qəm xananı, sözlə bəzər toyxananı. Biz iç deyən meyxananı, qəşəng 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 qəşəng. Qaqa apar sporta məni, Lənkərana porta məni. Yo, sən xoşuma gəldin həqiqi. Ortaya da söyüş qoymuşdum deyə. Mən o söyüşü yeyənmərəm. Ona görə də qardaş, burada elə idin naxuy.